Ukrayna Silahlı Qüvvələri ölkədəki bütün hərbi poligonlarda döyüş şəraitinə mümkün qədər yaxın səviyyədə hərbi təlimlər keçirməyə başlayıb. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu barədə ölkənin silahlı qüvvələrinin baş qərargahından bildirilib. Təlimlərdə Ukraynanın müdafiə və təhlükəsizlik qüvvələri arasında əlaqəli fəaliyyət imkanları yoxlanılır. Bununla bağlı tapşırıqlar icra olunur. Ukrayna Silahlı Qüvvələrinin Birləşmiş Qüvvələrinin komandanı general-leytenant Sergey Nayev bildirib ki, təlimlərin məqsədi şəxsi heyətin peşəkarlıq səviyyəsini və döyüş qabiliyyətini yüksəltməkdir. Onun sözlərinə görə, hazırda Ukrayna Silahlı Qüvvələrinin Birləşmiş Qüvvələri komandanlığına tabi olan bütün qoşunlar və qüvvələr nəzərdə tutulan tədbirlərə uyğun olaraq təlimləri davam etdirir. Qeyd edək ki, Rusiya prezidenti Vladimir Putin də ölkə vətəndaşlarının 2022-ci ildə hərbi toplanış üçün ehtiyatdan çağırılması haqqında fərman imzalayıb. Bu barədə sənəd hüquqi informasiya rəsmi internet portalında dərc olunub. Sənəddə deyilir. 2022-ci ildə ehtiyatda olan Rusiya vətəndaşları Rusiya Silahlı Qüvvələrinə, Dövlət Təhlükəsizlik Orqanlarında və Federal Təhlükəsizlik Xidməti Orqanlarında hərbi toplanışa çağırılsın. Fərmana uyğun olaraq, hökumət və regional hakimiyyət orqanları toplanışla bağlı tədbirlərin həyata keçirilməsini təmin etməlidir.